sənəti olanlar qalıb qıraqda, sənəti olmayanlar ağzına nə gəldi danışır. Məsəl var, deyir, kimdə nə yoxdursa ondan danışır. Doğrudan mən bugünkü gündə efirə bir kanallarımızı açanda mən valla bəzən mən utanıram. Yəni bir sənət adamı kimi, bir xalq mahnılarımızın, muğamlarımızın ifaçısı kimi, bir Azərbaycan vətəndaşı kimi mən özlüyümdə, yəni bizim vaxtımızda belə olmayıb da, belə yəni icazə olmayıb, qadağa olub, yəni elə kim nə gəldi ağzına çıxsın, danışsın, yəni bu ağız sənə verilib, elə nə gəldi danışa bilərsən. Yəni bu da mənə elə gəlir ki, ədəbsizlikdən irəli gəlir. Yəni insanın əgər ədəbi yoxdursa, deyir, utanmağı yoxdursa, utanmasan oynamağa nə var ki? Ona görə doğrudan mən çox üzgünəm. Bugünkü gündə bizim milli musiqimizə qarşı qədər, yəni çox belə biabırçılıq da, yəni sənin əgər sənətin yoxdursa, sənəti olanlar belə mən sizə deyim ki, efirdə danışanda, yəni efirin bir efir danışığı var, efir mədəniyyəti var, efir geyimi var. Yəni sən evdə misal üçün oturarsan, belə sərbəst olarsan, amma efirdə efir qadağaları var. Bu, yəni tək sənin ölkən, millətin baxmır, bütün dünya bizim televiziyalara baxır. Yəni bu doğrudan biabırçılıqdır, hədsiz biabırçılıqdır. Mən çox xahiş eləyirəm. Mən yəni üzümü tuturam bu kanallarımıza. Mən onlardan bir xalq artisti kimi mən xahiş eləyirəm ki, yəni gəlin bir olağı. Yenə deyirəm, tək əldən səs çıxmır. Bu belə olmaz valla. Bu yenə deyirəm, bilmirsən ki, yəni fikirlər o qədər, adamın fikri o qədər qarışır ki, yəni mahnılara qulaq asırsan, oxuduqlarına qulaq asırsan, heç nədir, heç nədir, heç nə. Bilsən sözlər biabırçı gündə, özlərini aparmaqları siz özünüz də görürsüz. Axı sənin bədənin efirdə göstərirsə, bu hərəkətlər kimə lazımdır? Bu nə tərbiyəsizliklərdir? Bu nə danışıqlardır? Səni üzr istəyirəm, səni kim saxlayır? Sənin nə bilim, ailə məişət söhbətləri nəyə görə efirə çıxmalıdır? Biz belə görməmişik axı. Nəyə görə bugünkü gündə ailələrin ömrü az olur? Ona görə az olur ki, elə kimin nə sözü söhbəti olursa, hamı çıxır efirdə, ailəni üçün qoyur ki, mənim ailəmdə belə bir problem olub, gəlin bunu həll eləyək. Amma əvvəllər belə olmayıb axı. Ailə söhbəti nəyə görə efirdə çıxmalıdır? Ailənin söhbəti ailənin arasında, öz arasında həll eləməlidir, çıxıb getməlidir. Bu belə biabırçılıq olmaz.